Texas, Amerika Birleşmiş Ştatlarının bu ucqar vahidi son vaxtlar gündəmdədir. Çünki dünyanın bir çox yerində xaos, qırğınlar, dağıntılar yaradan Biden administrasiyasının baş bəlası elə öz içindən. Cənub sərhədində yerləşən ştatdan gəlməkdədir. Sərhəd məftili böhranı haqda elə Meksika ilə sərhəddən bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Nemət Tahiroğlu bizə xəbər verəcək. Nemət, vəziyyət necədir hazırda? Mümtaz, bəli, hazırda Texasın Meksika ilə sərhədində bu sərhəd məntəqəsi Eagle Pass qəsəbəsindədir. Qeyri-qanuni immiqrantların Amerikaya keçmək üçün ən çox üstünlük verdiyi yerdə məsələ Eagle Pass sərhəd qapısıdır. Burada mühacirlər nəqliyyat vasitələrlə çay kənarına buraxılır. İllərdir bu hal davam edir Biden hökuməti ilə. Respublikaçı Texas qubernator arasında tikanlı məftil böhranı da məsələ buradan başladı və hələ də davam etməkdədir. Konstitusiya Məhkəməsinin Meksika sərhədində Rio Grande çayı boyunca tikanlı məftillərin götürülməsinə qərar verməsindən sonra Texas qubernatoru bu qərara əməl etməyəcəyini açıqladı və Biden hökuməti ilə mübahisə daha da böyüdü. 25 əyalət qubernatorunun Texasa dəstək verərək bəyanat verməsi gərginliyi pik həddə çatdırdı. Əslində ölkənin yarısının dövlət olaraq ən ali məhkəmənin qərarına qarşı çıxması Amerikanın administrativ tarixində görülməmiş haldır və bu məsələnin ciddiyyətindən xəbər verir. Hazırda da Texas administrasiyası Rio Grande çayının Amerika tərəfində konteynerdən hazırlanmış, divara hörülmüş tikanlı məftilləri möhkəmləndirirlər. Həmçinin patrul qayıqları iki ölkə sərhədini təşkil edən Rio Grande çayında xidməti artırıbdır. Biden Cənubi Karolinada seçki kampaniyası zamanı ölkənin əsas gündəmi olan sərhəd təhlükəsizliyi məsələsindən danışdı. Hökumətin Konqresə təşkil etdiyi sərhəd təhlükəsizliyi qanun layihəsi təsdiqlənərsə, dərhal ABŞ Meksika sərhədini bağlayacağını deyən Birləşmiş Ştatların prezidenti bildirdi ki, Konqres pozulmuş immiqrasiya siyasətimizi düzəltməyə kömək etmək üçün qanun qəbul etməlidir. Biden layihə bugün qanuna çevrilsə, sərhədi dərhal bağlayacağını dedi. Onu da bildirim ki, Biden hökumətinin Konqresə təqdim etdiyi qanun layihəsi sərhədi keçən qeyri-qanuni immiqrantların sayı gündə 5000-i keçərsə, prezidentə sərhədi bağlama səlahiyyəti verir. Sonda onu da bildirim ki, Meksika ştatının Meksika sərhədinə daxil sərhədçilik departamenti dəfələrlə giriş tələb etsə də, Respublikaçı əyalət hələ də məhkəmə qərarına əməl edəcəyini və sərhəd təhlükəsizliyini federal orduya təhvil verəcəyini bəyan edən heç bir addım atmayıb və Texas administrasiyasının dirənişi davam edir. Amerika-Meksika sərhədindən çatacaqlarım bu qədər, Mümtaz. Təşəkkür edirik, Nemət, ətraflı məlumat üçün. Çox sağ olun.